Salam, hər vaxtınız xeyir, əziz kanal izləyiciləri. Bugünkü mülkümüz İsmail rayon Talıstan kəndinin yaxınlığında, yəni yeni tikilmiş universitetin yanında gözəl bir villamız satışa çıxarılıb, yeni tikilidir. 6 sot həyətyanı sahəsidir. İlk öncə sizə həyətlə tanış edeyim. Bax, burada həyətdə nəzərdə tutulmuş İlk növbədə hamam və ayaq yolundan ibarət olan və qapı sistemi pultinə açılır. Darvazası jalisdir. Elə beton vurulub həyət və pisetkasından belə gözəl bir səliqəli pisetka tikilib deyətdə. Və basen isə tikilib, hal-hazırda içi suyla doludur, düzdür. Kafel metrağı vurulmayıb. Və belə gözəl səliqəli bağı var. Burada xüsusi ayrılıb bağ sahəsi belə setkiya. Və həyət beton plaşatkadır. Və həyətdə burada daxil olan da yay üçün nəzərdə tutulmuş. Belə bir mətbəx var. Mətbəxdir. Oturmaq üçün yeri. Burada gözəl bir panoraması var. Və burada divarda qardrof nəzərdə tutulub. Və burada bir yataq otağı nəzərdə tutulub ki, tək qalanda rahat gəlib qalmaq üçün. Televizori, xolodilniki. Sizə evi göstərəcəm. Ev. Və sizə evi göstərim. Ev 2 mərtəbədir. Seyf qapısı. Və 7 daş hündürlükdə tikilib. Daxil olduq evə. Birinci mərtəbədir. Yer manalit olub, istipolla. Və istipol çəkilibdir. Sizə göstərim. Kombi sistemi harada yığılır? Pirəkənin alt tərəfində. Belə bir yerdir. Bu qonaq otağıdır. Daxil olanda bax, belə geniş bir qonaq otağı. Bura sanuzel yeridir. Və qeyd edim ki, burada eyni qaydada istipolla yığılır. Və keçək ikinci mərtəbəyə. Belə pilləkənlə. ...15 daş hündürlükdən sonra ikinci mərtəbəyə çatdıq. Pilləkəndi. Və buradan foyesi var çölə çıxmağa. Belə gözəl panoraması görsənir. Elə bir İsmail rayon, buradan rahat görüb bütün hər tərəfini görə bilirsən. Çox gözəl bir panoraması var. Bu həyətidir. Qayıdırıq yenidən. Otaqları göstərimsə,
Bu bir yataq otağıdır. Qeyd edim ki, müəyyən işlər görülüb, müəyyən işlər qalınıb. Da sanuza yerdir. Bu ikinci otağıdır. Və bu üçüncü otaq. Buradan sizə nəsə açılmadı qapı, kilitlə bağlayıblar. Və buradan basenisi görsəniz. Ev şpaklovkadan çıxıb pol patalok yığılıb və aboy müəyyən işlər qalıb ki, tamamlanmayıb. Müəyyən işlər qalıb, tamamlanmayıb. Pilləkənin, yəni pilləkən hələ yığılmayıb. Belə də pilləkən yığılıb amma üstü nə olacaq, taxta olacaq, nə olacaq, gələcəkdə kim alsa özü planlaşdırıb üçünü görə bilər. Belə maraqlananlar əlaqə telefonumuza zəng edib ətraflı məlumat ala bilərlər. Evin qiyməti 120 min manatdır. Bax, buradan hovuzunu da göstərimsə 120 min manatdır. Ətraflı məlumat üçün əlaqə telefonumuza zəng edib məlumat ala bilərsiniz.